Bugün vəkillər elektron məktub göndərə bilmirlər. Bu bizim üçün çox böyük vaxt itkisidir. Çünki məktub yazılıb verirlər poçta, prosedur qaydası da vaxt alır. Bunu vəkillər kollegiyasının rəyasət heyətinin sədri Anar Bağırov, Azərbaycanın da üzv olduğu CSP təşkilatının vəkillər kollegiyasının mətbuat konfransında deyib. O bildirib ki, problemin aradan qaldırılması üçün böyük miqdarda vəsait tələb edilir. Vəkil deyil, bu komissiya qurumu deyil ki, biz hər şey pul ödəyək. Bu vətəndaşlar üçün lazımdır. Vətəndaşların məmurluğu üçün lazımdır. Və biz indi çalışırıq ki, bu işləri görək, ancaq çox şərtindir. Hətta demək, elektron məhkəmə sisteminin təkmilləşməsi ilə bağlı təkliflər də vermişik. Ancaq biləsək ki, hər şey bizdən də asılı deyil də, biz işimizi görürük. Biz işli qaydada o layihələri göndəririk, müzakirə edirik. Aidiyyəti vəzifəli şəxslərlə mən müzakirə edirəm, izah edirəm. Mənim işim budur, bilirsiniz. Ancaq qalan şeylər dövlət qurumlarına asılıdır.